Bütün yüksəkliklərdən uca da dayanan bir zirvə var. Şəhidlik zirvəsi. Bu zirvəyə ucalanlardan biri də Şəmkir rayonunun Zəhm qəsəbəsinin şəhidi Pərvin Məmmədovdur. Pərvin gənc, ağıllı bir vətənoğlu idi. Hər kəs onu çox sevirdi. Sevgisi, arzuları yarım qalan şəhidim Bu dərdi, qəmi bizlər daima qəlbimizdə yaşatacağıq. Ancaq eyni zamanda Pərvinin qəhrəmanlığı Azərbaycan xalqı, Azərbaycan gəncləri üçün nümunə oldu. Şəhidimizin rouhu indi vətən səmanında azad gəzir. Şəhidlik verilmiş ömür payını gələcək nəsillərin xoşbəxtliyinə bağışlamaqdır. Şəhidlik bizi evimizə qaytarmaq üçün öz evinə qayıtmamaqdır. Şəhidlik ölümün gözünə dik baxaraq ən ali zirvəyə ocalmaqdır. Şəhidlik ondan doymayan doğmalarını tərvinin anasına gözü yaşlı qoymaqdır. Qitirək əllərinlə alıb şəklini ah çəkib bağlama şəhid anası. Dizlərin üstünə əyib belini Sellər tək çağılma şəhid anası. Baxırsan gəldiyi cıhra izə, yatdığı otağa, küçəyə düzə. Yaralı könlünü hey üzə-üzə dünyanı dağlama şəhid anası. Ruhu ildırımda şimşəklərdədir. Qara Bağda əsən küləklərdədir. Həsrəti ümidli ürəklərdədir. Qara şal, bağlama, şəhid anası. Fərvin Məmmədov. Şəhidim, ruhun qarşısında baş əyirəm. Şəhidlər ölməz, vətən bölünməz. İndi yaşadacağam, adına heykəllər ucaldacağam. Amanət qoyduğunuz doğma torpağı, mən də sənin kimi qoruyacağam. Xalqın ürəyində yaşa şəhidim, dualı dilimdə yaşa şəhidim hazılacaq,ünərinizdən alqış şöyləyəcək.Nəsillər sizə vətən sevginizə, əməyinizə, torpağı vətən edən şəhidin min qanıdır.O bir xalq qəhrəmanıdır, o bir xalq, xalq dostanıdır.Polkovnik Mayor Gizir, ya da Siravə əsgər Polad Həşimov adlı generaldır şəhidim.Doğma vətən Azərbaycan, oğullarım ib candan ölməzliyi qazandılar. Şəhid olub səmalara uçaldılar. Zəiyar şəhidi Tərif Məmmədov. Qələbəmizə, torpağımızın bütövlüyünə biz sizə borcluyuq. Ruhunuz şad olsun. karşısında baş eğirəm. Şehitler ölmez, vatan bölünmez.